Azərbaycan kino tarixinin ən qüsursuz aktyorlarından birini anırıq. Onu Sovet kinosunda yalnız SSRİ xalq artisti Vyacheslav Tixonovla müqayisə edirdilər. Biri var idi, kinomuzun Abbasqulu bəyi, Qaraşı, Bəxtiyarı, Həsən, Məmmədov. Əbülhəsən Ağa Məmmədoğlu Məmmədov 22 noyabr 1938-ci ildə Salyanda doğulub. 1956-cı ildə Salyanda 2 saylı orta məktəbi bitirib. Sovet dövrünün bütün nümunəvi gəncləri kimi valideynlərinin istəyinə rəğmən Azərbaycan Dövlət Universitetinin fizika-riyaziyyat fakültəsinə daxil olub. Atası oğlunu ali təhsili müəllim görmək istəyir. O isə 2-ci kursda təhsilini yarımçıq qoyur, müxtəlif teatrlarda yardımcı heyətin tərkibində bir müddət aktyorluq edir. Nəhayət, 1958-ci ildə Azərbaycan Dövlət Teatr İnstitutunun Dram və Kino Aktyorluğu Fakültəsinə qəbul olunur. 1962-ci ildə Mehdi Məmmədovun kursunu bitirir, təyinatla Akademik Milli Dram Teatrına işə düzəlir. Böyük kinoya gəlişi Böyük Dayaq filmi ilə olur. Həmin filmdə o Qaraş rolunu canlandırır. Aktyora birdən-birə şöhrət gətirən bu film onun atası ilə də münasibətlərinin düzəlməsində böyük rol oynayır. Belə ki, müəllim olmaqdan vaz keçib teatra üz tutanda atası onu nəinki dəstəkləməmiş, hətta ondan küsmüşdü. Film televiziyada yayınlanandan sonra qəfildən Ağa Məmməd kişinin oğlu bütün rayon əhalisinin dilinə düşür. Xəbərlər tezliklə küskün atanın qulağına da çatır. Artıq ürəyində oğlunu bağışlayır. Onun nə üçün inad etdiyini, ata sözündən nə üçün çıxdığını anlayır. Mən səni sevəndə elə bilirdim ki, özümə təkcə əl yox, yoldaş, dost tapmışam. Bunu o qız deyə bilər ki, ərinə ürəyi yana, onun adını uca tuta, namusunu gözləyə. Necə? Təkdən atışdan çöllərə bir atına mindirir, o bir maşınına, sonra da... Nə? Üçüncü kursda oxuyanda Həbib İsmayılov Həsəni Böyük Dayaq filminin sınaq çəkilişlərinə dəvət edir. Həmin vaxt Qaraş rolunun sınaq çəkilişinə güləş üzrə dünya çempionu Sadıq Süleymanovun oğlu da dəvət almışdı. Həsən düşünürdü ki, məşhurun oğlunu qoyub, yəqin ki, onu filmə çəkməyəcəklər. Tətildə çıxıb, gedir Salyana. Bədii Şura sınaq çəkilişlərində Qaraş obrazına kimi çəkəcəyi barədə tərəddüd edir. Bu zaman Bədii Şuranın üzvü Rıza Əfqanlının qızı Bədurə Əfqanlı deyir ki, Həsən elə əsil Qaraşdır, o çəkilsin. Bundan sonra qərar verilir. Salyana teleqram vururlar ki, tez gəl səni filmə təsdiqləyiblər. Özün elə bir iş tap ki, hər gün bir atın tərkinə minməli olmayasan. Qaraş bu gecə gözü hara? Nənə, çöldə işim var, getməliyəm. Qayıt evinə, ağlını başdan yıx. Ocağımıza haram qatma, bala. Özgə arvadın şirinliyini allanıb, ailəmizi kör qoyma. Nənə, sən allan mənlə nəcək. Qaraş, qayıt deyirəm sənə. Canımı boğazma yıxsız. Qaraş. Hə, iyi namusluğun bəsdəyi. Edəsiz nənəsiz qısa zülm elədiyin bəsdəyi. Ağdır şey nənənə də söz qaytarırsan. Yüzə qədər filmdə irili xırdalı obrazları yaratmasına baxmayaraq, heç kim onun dilindən mənim yaratdığım ifadəsini eşitməyib. Onu insanlara həlim səsi, mülayimliyi ilə yanaşı, həm də təvazökarlığı sevdirirdi. Kinostudiyanın yaxınlığında kirayə qaldığı həyətdə ondan başqa da tələbələr qalırdı. Onlardan biri də Lətifə adlı qız idi. Həsənin bütün diqqətini özünə cəlb etmişdi. Çəkilişlərdən vaxt tapan kimi Həsən Məmmədov qara-baqara bu qızın arxasınca düşərdi. Bunu görən rəfiqələri Lətifəni qısqanardılar. Lətifə isə hələ məktəbdə oxuyurdu. Aralarında 8 yaş fərq var idi. Bir gün qız fərqinə varır ki, hər gün onun ardınca yaraşıqlı bir gənc düşüb. Ondan heç gözlərini çəkmir. Bu vəziyyət 3-4 ay davam edir. Qız da kim olduğunu bilmədiyi bu səssiz oğlana uzaqdan bağlanır. Uzaqdan sevirlər bir-birlərini və elə gün gəlir ki, artıq Həsən sevimli Lətifəyə qəlbini açır. Onlar 1967-ci ildə evlənirlər. İki övladları dünyaya gəlir.
Aynur və Əvəz. Birisi gün gecə yarısı filminin çəkilişləri gedirdi. Çəkilişlər axşam aparılırdı. Bir gün gecə saat 11-də qapı döyüldü. Açanda gördüm ki, filmin ikinci rejissoru gəlib. Əlində də kebab və çörək. Məndən xahiş elədi ki, bəlkə evdə xörək olar. Demə, bütün restoranları gəziblər, amma heç yerdə xörək tapmayıblar. Mən də gətirib bir qazan duru yemək verdim. Çörəklə kebabı da götürmədim. Geri qaytardım ki, özləri çəkilişdə yeyərlər. Sonra bilmişdim ki, Həsən yemək yiyəndə nəsə ona tanış gəlib və deyib ki, ay bala, bu yemək mənə tanış gəlir. Arif Babayev də ondan soruşur ki, hə, xörək necə idi, xoşuna gəldi? Həsən də cavab verir ki, hə, yaxşı idi, amma bilmirəm nədənsə bizim xörəyə oxşayır. Arif Babayev də gülərək elə sizin evin xörəyidir deyib. Onun ən yaralı yeri bəzi insanların çəkildiyi filmlərə görə onu qınamasıydı. Oynadığı Abbas Qulu bəy, Bəxtiyar kimi obrazlar müstəqillik illərində artıq qüvvəsini itirmişdi. Aktyor buna görə insanların qınaq obyekti olmuşdu. O ağrı ilə deyirdi ki, mən zamanın insanını oynamışam, dövrün insanını canlandırmışam. Qudavsləşmək yadından çıxıb? Yox, bilirəm gedib üstümüzə dəstə yedirəcəksən. Ona görə səninlə hesablaşmağa gəlmişəm. Bizi silahsız görüb belə cəsarətlənmisən? Yoxsa belə vəziyyətdə özünü qəhrəman hesab edirsən? 1971-ci ildə Gün Keçdi filminin çəkilişləri zamanı rejissor Arif Babayevlə Həsən Məmmədovun sözləri çəp gəlir. Babayev ssenariyə görə Əsmərlə Oqtayın öpüşməsi səhnəsini çəkmək istəyir və 33 yaşlı aktyor tərəfindən bu səhnə etirazla qarşılanır. Maraqlıdır ki, Əsmər rolunu oynayan Leyla Şıxlinskaya bu episoda razı olduğu halda Məmmədov kəskin şəkildə etiraz edir və Arif Babayevə bildirir ki, bir daha belə bir təklif etsə, filmdən imtina edəcək. Həmkarlarının dediyinə görə, həmin vaxt Həsən Məmmədov ailəli imiş və həyat yoldaşını çox sevdiyindən bu episoda çəkilməyə razılıq vermir. Hətta bildirilir ki, həyat yoldaşı da Həsən Məmmədovun sözgədən epizoda çəkilməsinə heç nə demir. Amma aktyor xanımının razılığına baxmayaraq yenə də fikrini dəyişmir. Bəs işləmək barəsində fikirləşib eləmirsən? Mən işləyirəm də. Cəmalın katibəsi. Yaxın dostu Şeyx Əbdül Mahmudov deyir, Sovet məkanında onun kimi ikinci aktyor Vyacheslav Tixonov hesab olunurdu. Bir, onu soruşurdu ki, filmi hansı planda çəkirsən, qalanını özü bilirdi. Daha ona demək lazım gəlmirdi ki, Həsən, sən nəyi necə eləməlisən, kapriz deyilən bir şey onda yox idi. Çəkilişi qurtarırdı, amma yenə də meydançadan getmirdi ki, birdən rejissorun ağlına nə isə gələr, lazım olaram, bir də Niyarxan Camaşın göndərib mənə axtarsın. İşə gəlmişəm, çəkilişim qutarsa da çəkiliş boyu burada olmalıyam. Onun qədər ikinci əxlaqlı aktyor yoxdur, içi mən qarışıq. Zarafatımız da var idi. Bir dəfə qastrolda gördüm ki, ətrafında nə qədər qadın, qız, hamısı bunun əsridir. Bunun heç vecinə də deyil. Eyham vurdum ki, adə, hərəkət elə də mənə, yaman acığı tutdu. Kino sənətində göstərdiyi xidmətlərə görə 1971-ci ildə Azərbaycanın əməkdar artisti, 1982-ci ildə xalq artisti fəxrətlərinə layiq görülüb. İstintaq bədii filmindəki Murad roluna görə SSR-i, birisi gün gecə yarısı kino lentindəki Baba Əliyev obrazı üçün Azərbaycan SSR-i dövlət mükafatları ilə təltif edilib. 1970-ci ildə 7 oğul istərən filmindəki Bəxtiyar roluna görə Respublika Lenin Komsomol mükafatı qazanıb. Sən göndərdin ora! Sən! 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 Biz elə keçdi! Bizim qızı ilk! Sənin dişi canavar! Bəxtiyar! Bəxtiyar! Nəyirsən? Dayan!
atayım. Rejissor Tofiq İsmailovun evində keçirilən ad gününə əlində iri bir bağlama ilə gəlir. Tofiqə deyir ki, bu vazanı sənə hədiyyə gətirmişəm. Səhəri gün qrup yoldaşı Rafiq Əzimov isə gedəndə görür ki, o qanqara vəziyyətdə oturub. Soruşur ki, sənə nə olub? Həsən deyir, bəs dünən ad gününə hədiyyə ala bilməyib, məcbur qalıb qardaşı arvadının cehizli billur vazasını Tofiqə aparıb. Arvad da ərinə deyib ki, vaza yoxdur, yəqin Həsən sındırıb. Sonra da gizlədib ki, evdə heç kimi xəbəri olmasın. Məndən məsləhət istədi. İndi nə edim? Dedim, Tofiqdən vazanı geri almaq ayıb olar. Dedi ki, onda məni evə buraxmayacaqlar. Tofiqin ailəsində də məsələni bilmişdilər. Həmin gün o, özü ilə vazanı dərsə gətirib Həsənə verir ki, apar qoy yerinə. Bir gün tədbirlərin birində çəkinə-çəkinə Nazir Polad Bülbüloğluna yaxınlaşıb yenidən teatra qayıtmaq istədiyini bildirir. Polad Bülbüloğlu dərhal Azdramanın o vaxtki rəhbəri Həsən Turabova tapşırır ki, Həsən Məmmədovu işinə bərpa eləsin. Ömrünün sonuna yaxın ürək xəstəliyindən və yüksək təzyiqdən əziyyət çəkir. Ürəyindən ağır əməliyyat keçirir. Lakin 2003-cü il avqustun 26-sında 64 yaşında dünyasını dəyişir. İkinci Fəxri Xiyabanda dəfn olunur.